Noyabrın 1-də Milli Məclis sədrinin müavini, Parlamentin Gənclər və İdman Komitəsinin sədri Adil Əliyev Gənclər Parlamentinin nümayəndə heyəti ilə görüşüb. Tədbirdə çıxış edən Milli Məclis sədrinin müavini, Parlamentin Gənclər və İdman Komitəsinin sədri Adil Əliyev Ulu Öndər Heydər Əliyevin ideyaları əsasında həyata keçirilmiş Azərbaycan gənclər siyasətinin Prezident İlham Əliyevin rəhbərliyi dövründə daha da inkişaf etdiyini diqqətə çatdırıb. O qeyd edib ki, gənclər siyasəti ölkəmizin əsas siyasi xətlərindən biri kimi müəyyən edildikdən sonra sağlam vətənpərvər Azərbaycan gəncliyi formalaşıb. Gənclər siyasətinin dəstəklənməsi, gənclər siyasətinin daha da inkişaf etməsi istiqamətində dövlətimiz çoxlu sayılı qurumlar, çoxlu sayılı qərarlar, çoxlu sayılı layihələr həyata keçirmişdi. Məhz bu günlərdə Gənclər Parlamentinin yaranması da elə məhz həmin o gənclər siyasətinə daha səmərəli, müasir zamanımızın tələblərinə uyğun olaraq həyata keçirilməsi önəmi daşıyır. Bu günləri gənclər Azərbaycan üçün, Azərbaycanın gələcəyi üçün daha aktiv, daha fəal olmaları istiqamətində Gənclər Parlamentinin də olması çox vacibdir. Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov nitqində bildirib ki, Azərbaycan Gənclər Parlamenti uzun illərdir ölkəmizdə müzakirə olan layihələrdən biri idi. Parlamentin məqsədi ilk növbədə cəmiyyətimiz və Milli Məclis arasında olan etimadın daha da artırılmasıdır. Xüsusilə də gənclərin Milli Məclisin fəaliyyətinə cəlb olunmasıdır. Gələcəkdə bu cəmiyyət və dövlət qurumları arasındakı etimad körpüsünün güclənməsində gənclərin gücündən, potensialından istifadə olunmasıdır. Və təbii ki, cəmiyyətdə mövcud olan problemləri, narahatlıqların gənclərin vasitəsilə və dövlət qurumlarının, o cümlədə Milli Məclisin dəstəyi ilə həll olunmasına nail olmaqdır. Ümumi fəaliyyətinə gəldikdə parlamentdə 30 gəncin təmsil olunması nəzərdə tutulur ki, bunlar da 13 iqtisadi regionumuzun hərəsindən 2 nəfər, Bakı iqtisadi regionunun isə 4 nəfər nəzərdə tutulur. Tədbirdə iştirak edən Milli Məclis aparatının rəhbəri Səfa Mirzəyev, Milli Məclisin deputatları Şahin İsmailov, Nigar Arpadarayı, Kamal Cəfərov, Ramin Məmmədov, Emin Hacıyev çıxışlarında Azərbaycan Gənclər Parlamentinə uğurlar arzulayıblar. Bu layihənin gənclərin siyasətə cəlb olunması üçün yaxşı imkan yaradacağına ümid etdiklərini diqqətə çatdırıblar. Sonda Milli Məclis və Azərbaycan Gənclər Fondu arasında Azərbaycan Gənclər Parlamentinin yaradılması barədə memorandum imzalanıb.